İnsan hayatını üç hisse bölmüyorlar. Bu birinci bu Əmirxeyirdə, Qaramanlıda keçən dövr, sonra tələbəlik və bundan sonraki həyat. Baxmayaraq Əmirxeyirdə 18 il yaşamış, amma ondan iki dəfə çox Bakıda, Sumqayıtda və digər yerlərdə keçib həyatım. Amma 18 ilin hər günü sanki 100 ilə bərabər bir dövr olur. Çünki orada hər günün öz mənası, öz maraqlı bir axın olurdu. Amma sonraki dövr sanki bir günə bərabər kimi keçib. Əmirxeyir həm coğrafi mövqeyinə görə Qaraqoyun dərəsində ən yüksək bir mövqedə yerləşmişdi. Bəlkə də bunun təsirindəndir. Həm suyu necə deyərlər, ən təmiz səsini sevdilər. İnsanlarımız ona görə o qədər də saf idi. Həm də dağların ətəyində yerləşdiyinə görə insanlarımızda bir dağ vüqarı var idi. Həm ziyalığına görə Əmirxeyirin hər bir insanı başqa insanlardan çox fərqlənir. Ona görə də biz öz elbamızla, öz ziyalılarımızla həmişə fəxr eləmişik. Və ümidvaram ki, bu ənənə yeni nəsildə də baxmayaraq ki, Əmirxeyirə gedə bilmirik. Yeni nəsildə də davam edir və bunu müşahidə edirik biz. Təbii ki, bunu daimi davam eləməsi üçün, nəsildən nəsilə keçməsi üçün Baba Kimal bizim sayt və bunun kimi digər sosial əlaqə vasitələri çox vacibdir. Sizə bu işinizdə uğurlar arzu edirəm. Arzu edirəm ki, işiniz daha da genişlənsin və gələcək nəsillər sizin sayt vasitəsilə insanlarımızı həyatda bugün olub, sabah olmayacaq insanlar haqqında həmişə məlumat ala bilsinlər. İnsanlarımıza birinci xoşbəxtlik arzu edərdim. Arzu edərdim ki, həmişə deyə gülər olsunlar. Yəni, bizim insanların bir fərqi də həmişə ondan ibarət olub ki, çox zarafatsız, heç zarafatdan inciməyən insanlar olublar. Deyib ki, bəzən biz kəndimizdə olan lətifələri, mən başqa adamların yanında danışanda çox maraqlı gəlir onlar üçün və söylürlər ki, yəni insana bu tipli bir-birinə zarafat verirlər, lətifə söylürlər və biri digər haqqında. Amma deyirəm, heç vaxt biz bir-birimizin lətifəsindən inciməmişik, bir-birimizin zarafatından kütməmişik. Və bu da bizi fərqləndirən xüsusiyyətlərdən biridir.